Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Sağlıq olsun verilişinin bugünkü buraxılışı da öz vaxtında efirdədir. Həmişə olduğu kimi, bugün də biz sizə bir neçə mövzu haqqında məlumat vermək istəyirik. Və məlumat vermək üçün də çox gözəl, savadlı, təcrübəli həkimlər dəvət etmişik. Diqqətiniz bizdə olsun, çünki həqiqətən də çox maraqlı olacaq. Doktor Günay xanım Əsədovadır, ginekoloqumuz, Medical Hospitalın uzun müddətdir çalışan əməkdaşı, eyni zamanda 10 saylı qadın məsləhətxanasının həkimi. Xoş gəlmişsiniz, doktor. Mövzunu, hörmətli tamaşaçılar, belə düşündük ki, yəni aktual bir mövzu ilə sizin təşkil qonağınız olaq deyək, uşaqlıq boynu xəstəlikləri. Uşaqlıq boynu xəstəlikləri həqiqətən də, Günay xanım, mən bildiyim qədər danışdığımız kimi, çox geniş yayılıb. Nədir? Hansı xəstəliklər olur? Hansı problemlər olur? Haradan qaynaqlanır? Buyurun. Bugünkü gün mən sizə yəni ginekologiyada aktual mövzulardan biri olan uşaqlıq boynu xəstəlikləri ilə bağlı danışmaq istəyirəm. Yəni dediyiniz kimi, sizin də qeyd etdiyiniz kimi, uşaqlıq boynu xəstəlikləri qadın cinsiyyət sistemi xəstəlikləri içərisində geniş yayılmış və ən çox rast gəlinən problemlərdəndir. Yəni, uşaqlıq boynu xəstəlikləri əsasən simptomsuz getdiyinə görə qadınlar hər hansı bir başqa bir səbəbdən ginekoloqa müraciət edir. Məsəl üçün, xanım müraciət edir sonsuzluqla bağlı və yaxud da hamiləlik planlaşdırılması ilə bağlı. Yəni, gələrkən biz bu xəstəlikləri aşkar etmiş oluruq. Təsadüfən tapılır. Təsadüfən tapılır. Yəni, bu yaddan çıxan bir orqan kimi nəzərdə qalır? Yəni, digər orqanlardan fərqli olaraq xəstəliklər, yəni xəstəlik özünü göstərmir. Çox gec stadiyalarda artıq səhlənkarlıq üzündən və yaxud da xanımın həkimə müraciət etməməsi səbəbindən, yəni uzun müddət gizli qaldığı üçün, yəni heç yaddan bir çıxır. Yaddan çıxır, bəli, belə deyək, yaddan çıxır. Və əsasən də dediyim kimi, çox bəzi hallarda gec müraciət etdiklərinə görə və xəstəlik uzun müddət müalicəsiz qaldığına görə uşaqlıq boynu xərçənginə və gətirib çıxarır ki, bu da yəni bildiyimiz kimi qadın onkoloji xəstəlikləri içərisində süd vəzi xərçəngindən sonra artıq ikinci yeri tutur. Ən təhlükəli xəstəliklərdən biridir. Nə səbəb olur burada? Nə hansı xəstəliklər olur ki, uşaqlıq boynu da yaddan çıxır? Yəni, uşaqlıq boynu xəstəliklərinin səbəbləri müxtəlifdir, yəni törədən səbəblər müxtəlifdir. Bunların içərisində ən çox biz iltihabı xəstəlikləri yəni nəzərdə tuturuq, ən çox da cinsi yolundan keçən infeksiyalar. Bəli, cinsi yolundan keçən infeksiyaların törədiciləri bakterial mənşəli olduğu kimi eləcə də virus mənşəlidir. Bəli. Mən çox geniş yox, qısa toxunmaq istəyirəm. Bu bakterial mənşəli, bəzən sual verirlər ki, və yaxud da ki, qadın müayinədən keçir, yəni sizin də sahəyə daha çox uyğundur. Ureoplazmanı əlində bayraq eləyir və yaxud da ki, mənim infeksiyam var. Qardinariyalanım, mənim infeksiyam var, bu böyük problemdir. Bəzən bunlar daha çox şişirdilir. Həm həkimlər tərəfindən çox təəssüflər olsun ki, həm də yəni pasientlər tərəfindən. Bir qədər də bu sosial şəbəkələrdə bir-biri ilə yazışmalardan. Bəli, bunu daha çox yəni və əsas olanlar kənarda qalır. Mən bildirmək istəyirəm ki, yəni bakterioloji xəstəliklər içərisində, yəni bakterial infeksiyalar içərisində ən çox trihomonas, gonoreya, xlamidiya və mikoplazmanın genital forması bu dəqiqə, bəli, yəni ciddi olaraq nəzarətdə olmalıdır. Yəni, ureoplazma parulundan qorxmasınlar. Bəli, ureoplazma parulundan qorxmasınlar və yaxud da qardinariyalı görüb, açar hüceyrələri görüb, bunlar artıq sübut olunubdur ki, şərti patogen mikroblar hesab olunur ki, yəni qadının vaginal florası dəyişiləndə bunlar artıq xəstəlik formasını keçir. Mən dediyim artıq o 4 ciddi infeksiyalar, onlar uşaqlıq boynundan qalxaraq, yəni artıq endometriya, yəni uşaqlığın içərisini, boruları, uşaqlıq yəni borularını və yumurtalıqları
artıq tutmuş olur və bu da gələcəkdə sonsuzluğa gətirib çıxarır. Bəli. Problemlərə gətirib çıxarır. Rast gəlmiş, salpingi, bayaq digər xəstəliklər. Bəli, bəli. Yəni, xəstəliklər və boruların tutulması, kiçik çanaq üzvlərinin yəni, el arasında işlemisi spaykalar da deyirlər, yəni, spayç bitişmələr əmələ gəlməsinə yəni, gətirib çıxarır. Bir də mən bu virus mənşəli cinsi yolundan keçən infeksiyalara toxunmaq istəyirəm. Çünki bu, axır illərdə çox yəni, aktuallaşıbdır. Hər 10, yəni, müraciət edən 10 qadının 5-ində, 6-sında virus mənşəli, yəni kliniki əlamətlər rastlanmış oluruq. Bəli. Yəni, bunlar içərisində genital herpesi, bir də ki, insan papilloma virusunu nəzərdən qaçırmamalıyıq. Ən çox yayılıbdır. Bəli, çox yayılıbdır. Çox təəssüf ki, bəzən bunu çox gec aşkarlayırlar və nəzərdən qaçırırlar. Həm xanımlar özləri çox diqqət yetirmir. Və yaxud da adi xal, çıxıntı belə olaraq da. Çox rasiya verəm. İnanın, mən də çox rasiya verəm. Yəni, artıq yayılmış formada və yaxud da artıq uşaqlıq boynunda öz işini görmüş formada, yəni artıq bizə müraciət edirlər. Amma bilmək lazımdır ki, insan papilloma virusu, yəni dünyada sübut olunmuş xərçəngin, yəni onun yüksək onkoloji ştamları var ki, bunlar uşaqlıq boynu xərçənginə gətirib çıxarır. Yarada bilirlər və yaradırlar. Yaradırlar. Yəni, bildirmək istəyirəm ki, xanımlarımıza buradan, bu virusa birbaşa təsir edən preparatlar hələ aşkar olunmasa da, orqanizmin öz immunitetini yüksəldərəkdən biz bu virusa qalib gələ bilərik. Və bu artıq yəni, tibbdə də sübut olunubdur ki, elə insan var ki, virusla öz yaşam müddətində bir neçə dəfə rastlaşır və hər dəfə də orqanizm ona qalib gəlir. Bədəndən çox gözəl formada eliminasiya olunur. Sadəcə olaraq bu immun sistemi bir qədər, yəni ki, yüksək səviyyədə saxlamaq, bəli. İndi immun sistemi yüksək səviyyədə qadın saxlamaq üçün nələrə əməl eləməli? Ən əsas məsələ budur. Birinci növbədə, yəni ki, bilirsiniz ki, risk qrupunda olan xanımlar var ki, bunlar immun sistemi zəif olan qadınlardır. Çox təəssüf, yəni bu sırada şəkərli, diabetli, əziyyət çəkən, yüksək çəkisi olan xanımlar nəzərdə tutulur. Paralel bir xəstəliyi var. Paralel, bəli, paralel gedən bir xəstəliyi olan xanımlar nəzərdə tutulur. Yəni, bunlarda immun sistem aşağı olduğuna görə və yaxud da hormonal həblərdən uzun müddət istifadə edən qadınlar səbəb ola bilər ki, yəni immun sistemi pozulsun. Bir məsələ var, bu uşaqlıq boynunda nə baş verir? Yəni, onkoloji xəstəliyə keçənə qədər o uşaqlıq yolunda nə baş verir? Hansı proseslər gedir ki, artıq uşaqlıq boynu zədələnmiş olur? Birinci növbədə mən istəyərdim ki, bir qısa da olsa uşaqlıq boynunun özünün quruluşu haqqında danışım, anatomiyası haqqında. Yəni, biz ginekoloji müayinə zamanı, yəni xəstə ginekologa müraciət edəndə ilk növbədə həkim ginekoloji güzgülərlə uşaqlıq boynuna baxır. Uşaqlıq boynuna güzgülərlə baxanda uşaqlıq boynunun özünün, yəni, strukturu quruluşu var ki, açıq çəhrə rəngdə olmalıdır. Uşaqlıq boynu yastı epitel ilə örtülmüş olur və yastı epitel kənar təsirlərə qarşı qoruyucudur. Uşaqlıq boynunun servikal kanalı, yəni kanal hissəsində silindrik epitel yerləşdiyinə görə kənar o dediyimiz bakteriyalar, viruslar ora daha həssasdır. Və proseslər də, bəli, proses də birbaşa orada gedir, baş verir. Və belə deyək ki, məsəl üçün, qadın doğuş keçirdib. Doğuşdan sonra həkimə müraciət eləməlidir. Başı qarışır uşağına, ağrısı yoxdur, şikayəti yoxdur. Və yaxud da ki, uzun müddət əlaqədə olmayan bir xanım düşünür ki, mənim heç bir narahatçılığım yoxdur, ağrım yoxdur, ifrazatım yoxdur. Müayinəyə getmir. Və müayinəyə gələrkən aşkarlayırıq ki, burada hər hansı bir artıq proses gedir. Mən qısa demək istəyərdim ki, məsəl üçün bunu xanımlarımız bilsin, yəni uşaqlıq boyunu xəstəliklərini bəzi ədəbiyyatlarda iki böyük qrupa, bəzilərində isə üç qrupa artıq ayırırıq. Yəni, bunlar xoş xəstəli proseslərdir, bunlar uşaqlıq boynu displaziyalarıdır
və uşaqlıq boynunun ağır, yəni bildiyimiz xərçəngidir. Bu eroziya dedikləri odurmu, doktor? Bəli, yəni uşaqlıq boynunun xoş xassəli prosesləri, bunlar uşaqlıq boynunun eroziyalarıdır, leykoplagiyalarıdır, kondilomalardır. Yəni proses gedir. Proseslər və müxtəlif iltihabi xəstəlikləridir uşaqlıq boynunda gedən. Eroziya deyəndə, yəni ki, heç bir ginekoloq xəstəyə baxıb, səndə displaziya var və yaxud da səndə xərçəng var deyə bilməz. Baxıb, uşaqlıq boynunuzda eroziya var deyə bilər və bu eroziyanın artıq gördüsə, bu diaqnoz dəqiqləşdirilməlidir. Bunu dəqiqləşdiririk biz, deməli, xüsusi müayinə metodu kolposkopiya vasitəsilə və sitoloji müayinə ilə. Ümumiyyətcə, marifləndirmə bizdə bir qədər zəifdir. Yəni ki, xanımların... Biraz mentalitetə bağlılığı var yəni ki. Bağlılıq var, qadınlarımız bir qədər o, məsələn, belə deyək, biz məsələn, qadın məsləhətxanasında müəyyən bir yığaraqdan dərslər keçmək istəyirik, həm hamiləlik mövzusunda, həm bu, yəni uşaqlıq boynu xəstəlikləri mövzusunda. Lakin görürük ki, bir qədər maraqları yoxdur, laqeyt yanaşırlar, məcburiyyət kimi hiss eləyirlər. Amma bilmək lazımdır ki, bəzən özləri bir vərəqlə gəlirlər ki, doktor, bu sualım var, bu sualım var, bu nədir, bu nədir. Yəni, bunu burada, məsəl üçün, mən çatdırmaq istəyirəm ki, xanımlara... Mariflənməlidirlər. Mütləq mariflənməlidirlər. Ən əsas da burada mariflənmə, yəni o dedikdə, birbaşa ginekoloqun qəbuluna ildə neçədir və gəlməlidir ki, heç olmasa onkoloji onun xəstəliklər müəyyən olsun. Biz bilirik ki, bir neçə qadınları latin nəticələrinə gətirib çıxardı bu xərçəng xəstəliyi. Profilaktik müayinələr vacibdir. Bəli. Hər 6 aydan bir qadın ginekoloqa müraciət eləməlidir. Onda hansı müayinələr aparılır? Ən azından ginekoloji baxış. Baxış olmalıdır. Baxış oldu. Bəzən, məsəl üçün, mən kolposkopiya üzrə, yəni həm qadın məsləhətxanasında, həm medik hospitalda fəaliyyət göstərirəm, bəli. Bəzən xanımı hər hansı bir həkimimiz bizə mənə görüləndirir, xəstə müayinə olunmaq istəmir. Deyir ki, yox, doktor, bu ağrılıdır, yox, mən qorxuram, mən kolposkopiya deyəndir. Mən bir 15 dəqiqə xanıma başı salıram ki, söhbət edirəm ki, bu, adi müayinədir. Necə ki, sizin ginekoloqunuz sizə baxdı, eləcə də mən baxacam. Sadəcə olaraq, bu xüsus cihazdır, optik yerləşdirilib, optik hissəsi var, ştativə bəlkə edilib. Mən optik cihazla sizin uşaqlıq boynunu 6, 25, 30 dəfəyə qədər böyüdüb baxacam. Baxacam. Və uşaqlığın içində necə baxmaq mümkün olur mu? Artıq uşaqlığın içinə baxmaq üçün daha başqa müayinə metodları var. Yəni, müasir histeroskopik müayinə var ki, yəni histeroskop vasitəsilə uşaqlıq daxili endometriyasında gedən problemləri, prosesləri, yəni bunları öyrənirik və eyni zamanda həm müayinə, həm də müalicəvi məqsədlə istifadə edirik. Amma kolposkopiya bu uşaqlıq boynu xəstəliyinin, yəni diaqnostikasında istifadə olunan bizə həqiqətən də çox lazımlı bir müayinə metodudur. Həmin çox informativ metoddur. Baxarkən orada istədiyimiz bir sahədən biopsiya da götürə bilərik, sitoloji müayinə götürürük, hər hansı bir yerdən şübhələniriksə oradan materialımızı götürürük və qadını xərçəngdən xilas etmiş oluruq. Ən əsası budur. Doktor, ümumiyyətlə, bu uşaqlıq boynu xəstəliklərində rast gəldiyiniz ən çox problem hansı olur? Yəni, Azərbaycanda, tutaq ki, qadınlarda ən hansı problem daha çox yalır? Yəni, daha çox eroziya deyirik ki, məsəl üçün, uşaqlıq boynu eroziyaları ilə. Amma eroziya deyəndə tək eroziya deyil. Orada ektopiya da ola bilər, endotsevikoz da ola bilər, orada ektropion da ola bilər. Bəzən uşaqlıq boynunun doğuşdan sonra cırıqları, silindrik epitelin, yəni güzgü ilə baxarkən önə çıxması bu kənardan eroziya kimi görsənir. Bəli, sadəcə olaraq onu yenə deyirəm, biz kolposkopla müayinə edirik və müayinə nəticəsində müəyyənləşdiririk ki, burada problem sadə ektropiondur, yəni uşaqlıq boynunun daxili cervikal kanalının açılması və genişlənməsi olur. Doktor, qısa reklamamız var, baxıb qayda. Yaxşı, doktorum, bax belə bir sual çıxır.
müalicələr, həmişə xəstəliklərin sonunda müalicədən danışır. Bəli. Hansı müalicə üsulları var, bəs nə etmək lazımdır ki, belə hallarda gedişat necə olur? Mütləq şəkildə xanım müraciət elədisə ginekoloqa və orada hər hansı bir xəstəlik aşkarlandısa, o xəstəlik sonuna qədər müalicə olunmalıdır. Bəzən bu problemlərlə də rastlaşırıq. Xanım müalicəyə başlayır, hər hansı bir səbəbdən həmin müalicəni yarımçıq qoyur. Və bu da resitivlərə və yaxud da ki, daha da, yəni həkimin işini ağırlaşdırır, çətinləşdirir. Müalicə metodları, yəni indi çox, yəni bizim əlimizdə çox müalicə metodları var. Yəni uşaqlıq boynunda displaziyalar, hətta uşaqlıq boynunun birinci yəni pro-invaziv xərçəngini belə yəni ginekoloq müalicə edə bilər. Yəni yerli olan prosesi bəli, yerli olan. Bəli, yəni yerli yayılmamış, dərinləşməmiş prosesi biz müalicə edirik. Müalicə üsullarından mən yəni el arasında bu prijiqaniya deyilən bir metod var, yandırılma. Bəli. Elektrotok vasitəsilə, yəni çox effektiv üsuldur. Hal-hazırda yəni bizdə də istifadə olunur. Poliklinikalar bu cihazla təmin olunduğu üçün geniş yayılmış, həm də biraz maddi cəhətdən əlverişli bir üsuldur. Dərin qatlarda uşaqlıq boyunu eroziyalarının, displaziyalarının müalicəsində istifadə olunur. Mütləq şəkildə uşaqlıq boyunu eroziyası müalicə olunmalıdır. Sadəcə olaraq üsul həkim tərəfindən seçilir. Müalicə aparılır mütləq şəkildə menstrual siklin ya qutaran kimi, ya da qadın əgər saat qədər öz siklinə bələddirsə, 1-2 gün qalmış. Niyə? Mən buna, bu mövzuya yəni toxunmaq istəyirəm. Biz yəni uşaqlıq boynu eroziyasını müalicə edərkən uşaqlıq boynunda endometrioz yaratmış oluruq həkimlər. Daha ağır proses ola bilər. Daha ağır proses və çox residiv verən bir prosesdir. Doğru. Çox yəni müalicəsi də çətin gedir. Bunun səbəbi nədir? Uşaqlıq boynu müalicəsi 2-3 həftə ərzində, yəni ki, müalicədən sonra 2-3 həftə sağalmaya vaxtımız lazımdır. Əgər bu proses uşaqlıq boynunda bəli, yaranın, açıq yaranın olan vaxtına düşürsə, bilirik ki, menstrual qan tərkibində içərisində endometriya qişası da var. Doğrudur. Endometriya ora sirayət eləyir və biz uşaqlıq boynu endometriozunu yaratmış oluruq qadında. Başqa hansı üsullarla bu? Başqa krio üsulu var, yəni daha az ağrılı üsuldur. Yəni müasir üsulların əksəriyyəti yerli keytməklə aparıldığına görə, yəni bunlar ağrılı deyil, hə. Yəni ki, rahat istifadə olunur və daha müasir üsullardan lazer üsulu ilə radiodalğa müalicəsidir ki, bu surgidron aparatı ilə aparılır. Düzdür, bir qədər bahalı müalicə metodudur. Yəni mən burada bir nüansa toxunmaq istəyirəm, nəzərinizdən qaçmasın. PAP test müayinə metodu. Bu tarama testidir. Yəni belə deyək, biz bunu diaqnostikada istifadə edirik. Qadınlarda uşaqlıq boynuna baxarkən PAP analiz, sitoloji müayinə mütləq götürülməlidir. Yəni bu onkoloji xəstəliklər. Bəzən sual verirlər ki, nə qədər tezliklə, nə qədər müddətdə? Hər bir qadın cinsi həyata başlayanla 3 il sonra artıq PAP test analizi verməlidir, 21 yaşdan gec olmayaraq. 21-49 yaş arası 3 ildə bir dəfə. 49 yaşdan sonra 5 ildə bir PAP test müayinəsi aparılmalıdır. Və bu müayinənin, mən demək istəyərdim ki, bizə hardasa 60% yəni məlumat tam, yəni tam olaraqdan diaqnoz qoyuruq ki, burada hüceyrə səviyyəsində hansı proses gedir, hansı problem var. Doğrudur, bu çox aktual məsələdir. Həqiqətən də gələcəkdə onkoloji xəstəliklərin qarşısını almaq üçün mütləq ən əsas üsullardan biridir. Ən azından bir mən bu oxumuşdum, kitabda belə bir şey var idi. Deyir, ucqar bir yerə getmişdim, kolposkopu bilmirdim. Müəllimə müraciət elədim. Dedi, ən azından hər gələn qadından bir PAP test analizi götür ki, onu xərçəngdən qurtarmış olasın. Qurtarmış olasın. Doktor, Medica Hospitalda yəqin ki, uzun müddət çalışırsınız, müxtəlif bir müayinə, müalicə üsulları ilə tam təmin olunmuş bir klinikadır, bildiyim qədər. Hansı üsullardan, hansı pasiyentlərimizə xidmətlərdən danışa bilərsiniz? Biz ilin 2017-nin sonuna yaxınlaşırıq, yəni dekabr ayının ilk günlərini yaşayırıq. Və dekabr ayı bilirik ki, yeni il hazır, yeni ilə, yəni yeni il qarşılama bir aydır. Və mən təşəbbüsümlə klinikamızda sağ olsun bu təşəbbüsə yəni yox demədilər. Biz ayın sonuna qədər xanımlarımızın yəni hədiyyə olaraq
belə deyək, hədiyə Hı-hı. olaraq həkim qəbulu, kolposkopiya müayinəsi və pap testi 50% indirimə qoymuşuq. Bəli, yəni ki, ilin sonuna qədər bundan yararlana bilərlər. Çox əla, çox gözəl. Çox sağ olun gəlişiniz üçün. Belə gözəl təklifiniz üçün. Yəqin ki, xanımlarımız eşitdi. Hörmətli xanımlarımız, bu gün biz sizdə insanlarda, xanımlarda olan bir problem haqqında, uşaqlıq boyunun xəstəlikləri haqqında bu qısa vaxt ərzində danışmağa çalışdıq. Əlbəttə ki, bu mövzu çox geniş mövzudur. Növbəti verilişlərimizdə doktorumuzu yenə dəvət edərik. Bu haqqında sizə yenə informasiya verər. Biləsiniz ki, bugünkü qonağımız doktorumuz Medika Hospitalın ginekoloqu Günay xanım Əsədova idi. Hörmətli tamaşaçılar, bu gün verilişimizin ikinci hissəsinin qonağı Avropa Qaraciyər Araşdırma Cəmiyyətinin üzvü, Türkiyədə müxtəlif kurslar keçmiş, ixtisaslaşmış Oksigen Klinikasının hepatoloqu doktor Fərrux Nağıyevdir. Mövzumuz isə insanların kabusuna çevrilmiş, çox qorxulu bir xəstəlik kimi sandıqları hepatitlər, qaraciyər xəstəlikləridir. Diqqətiniz bizdə olsun, çünki çox maraqlıdır. Həqiqətən də artıq qaraciyərin hepatitlər, yəni dedik bildiyimiz xəstəliklər müalicə olunurmuş. Odur ki, bizdən ayrılmayın. Tibbin ən son nailiyyətləri Laboratoriya Magnit rezonans tomografiya Rəqəmsal rentgen Kompüter tomografiya Ultrasəs müayinə Endoskopiya Travmatologiya Kardiologiya Urologiya Oftalmologiya Qulaq, burun, boğaz Pediatriya Doğum şöbəsi Ginekologiya Ümumi cərrahiyyə, damar cərrahiyyəsi, neyro cərrahiyyə, medikal estetik bölüm, plastik cərrahiyyə, oksigen, sizin sağlamlığınızın keşiyində. Bugün çalışacaq qaraciyər xəstələri haqqında məlumat verək, daha doğrusu qaraciyərin virus hepatitləri haqqında. Çünki bugün virus hepatitləri həddindən artıq aktualdır, çox geniş yayılmış bir xəstə idi. Hətta Ümumdünya Səhiyyə Təşkilatının verdiyi məlumata görə 300 milyona yaxın hepatit C xəstəsi var dünya üzərində. Bu da hər, deyək ki, 20 nəfərdən birində hepatit olduğunu göstərir. Tam olaraq məlumat, tam olaraq biraz həqiqətə uyğun görünməsə də, əslində hepatitlər çox geniş yayılmış bir xəstəlikdir. Xüsusən də bugün hal-hazırda tibb bilimini insanları narahat edən hepatit B və hepatit C-dir. Çünki digər hepatitlər, hepatit A olsun, hepatit D-Y olsun, bunlar daha doğrusu hepatit A və Y xronik formaya keçməz. Kəskin formada yoluxandan sonra 4 həftə müddətində xüsusi müalicə olmadan dəstək terapiyası, dəstək müalicəsi vasitəsilə tam olaraq sağala bilir. Amma deyək ki, hepatit B və hepatit C, %90% hallarda xronik formaya keçir, daha doğrusu hepatit C %90% hallarda xronik formaya keçir, sadəcə %10% hallarda tam sağala bilir. Hepatit B-də isə vəziyyət biraz fərqlidir. Böyük faiz hallarda hepatit B daşıyıcı ola bilir. Həmin xəstələr bəzən ömür boyu daşıyıcı kimi qala bilir. Ətraflı məlumat vermiş olsaq, hepatitlər qaraciyərin iltihabı xəstəliyi deməkdir. Yəni, qaraciyərin iltihablanması deməkdir. Qaraciyər iltihabları da, hepatitlər də öz-özlüyündə bölünür. Deyək ki, autoimmun hepatit, bu zaman orqanizm öz-öz qaraciyərini iltihablandırır. Dərmana bağlı hepatitlər ola bilər. Hətta bəzən deyək ki, bu bilmədiyimiz bitki sayıları içərkən bunlara bağlı belə qaraciyər problemləri ola bilir. Və digərləri isə əsas olanlar virus hepatitləridir ki, virus hepatitlərindən də önəmli olan hepatit C-dir. Bugün hepatit C haqqında ətraflı məlumat verəcəyik. Hepatit C qaraciyərin virus xəstəliyidir və qaraciyərin ilk öncə iltihablanması, daha sonra isə qaraciyər hüceyrələrinin nekrozu ilə, hepatositlərin nekrozu ilə, yəni lordesay daşdaşması ilə nəticələnə bilən bir xəstəlikdir ki, son nəticədə hepatit C müalicə olunmazsa sirroz yarada bilir. Yəni sirroz qaraciyərin tam olaraq sıradan çıxması, bərkməsi deməkdir ki, bu zaman qaraciyər öz funksiyasını yerinə yetirə bilmir və orqanizm saralmağa başlayır. Bu zaman ən önəmli əlamət göz qişasında, əsas da insanların sklerasında, yəni göz qişasında saralmanın olması, eyni zamanda dəridə saralmanın olmasıdır. Ciddi qaşınmaları olur bu zaman xəstələrin. Daha sonra sirrozlu xəstələrin, yəni hepatitə bağlı olaraq qaraciyərə sıradan çıxan xəstələrin əsas əlamətlərindən biri qaraciyərdə
qaraciyərə bağlı qarında mayenin toplanmasıdır. Asit deyirik buna. Həmin xəstələrin qarını şişir, belə deyək, çox geniş formada qarın genişlənir. Müəyyən bir müddət ərzində albumin sintez olmadığına görə orqanizmdə, albumin orqanizmdən suyu çıxardan zülaldır, yəni suyun çıxmasına kömək eləyir. Albumin sintez olmadığına görə orqanizm artıq sidiyi çıxarda bilmir. Sidiyi çıxarda bilmədiyinə görə də tam sidiyin, daha doğrusu qanın maye hissəsinin, qanın maye hissəsindən maye qarına toplanmağa başlayır. Çünki orqanizm sidiyi vasitəsindən mayeni orqanizmdən çıxarda bilmir. Bu zaman qarında toplanan maye asta-asta digər orqanları sıxır, qarının ön divarına doğru təzyiq edir və qarın genişlənir ki, bu zaman o asit dediyimiz maye toplanır. Digər əsas məsələlərindən biri qaraciyərdə sirroz olarkən qaraciyər qapı venasında qaraciyər, yəni qidalandıran damarla bağlı olaraq yemək borusu damarlarının şişməsidir. Bu bəzən xəstələrimizi də çaşdırır ki, yəni yemək borusu ilə qaraciyər arasında nə əlaqə olur? Yəni qaraciyərin qapı venasında deyək ki, sıxılma olarsa, yuxarı hissədəki damarlar daralma olduğuna görə yuxarıdakı hissə damarlar yəni genişlənməyə başlayır. Genişlənir və yemək borusunun divarlarından çıxır. Hepatitli xəstələrdə, daha doğrusu sirrozlu xəstələrdə ölüm adətən iki səbəbdən baş verir. Bir, bildiyimiz qaraciyər çatışmazlığından, ikinci isə yemək borusunun damarlarının partlamasından ola bilər. Ona görə də hepatitlə müraciət edilən xəstələrin, xüsusən də qaraciyərində dəyişikliyi varsa, ən önəmli tövsiyələrimizdən biri onlara yemək borusunu, yəni mədəni yoxlatdırmaq olur. Və bütün müayinələr olduqdan sonra, bugün ən sevindirici məqam odur ki, artıq hepatit C haqqında sağlam bir xəstəlik kimi danışırıq. Yəni, daha öncələrdə hepatit C çox çətin müalicə olunurdu. İnterferon iynəsi var idi, hansı ki göbək ətrafına vurulurdu və yaxud da buda vurulurdu. Yəni, bir il müddətində müalicə olunurdu. Həm də maliyyəti həddindən çox baha çıxırdı. Bundan əlavə xəstələr çox yorulurdu, halsızlıq olurdu, saç tökülmə olurdu, xəstələrdə qızdırma baş verirdi və ən pis o idi ki, sağalma faizi aşağı idi. Çətin genotiplərdə bəzən 40% olur. Yəni 100 xəstədən 40-ı nadir hallarda sağalırdı. Digər xəstələr isə sağalmırdı və yaxud da hətta olurdu ki, o 40% sağalan xəstələrdə sonradan nüks deyilir, yəni geri dönürdü xəstəlik. Amma hal-hazırda son kəşf olunan tabletikaların belə deyim də, nəticəsində hepatitlər 100% nəticə ilə demək olar ki, tam olaraq sağalır 12 həftə müddətində, 3 ay müddətində, yəni 12 həftə müddətində sadədə tablet istifadə eləməklə, heç bir iynə istifadə olunmadan, yəni interferon iynəsi istifadə olunmadan xəstələr tam olaraq sağalır. Həmən, belə deyim də, son o həmən kəşf olunan dərmanların, tabletlərin ən sevindirici məqamı odur ki, heç bir əlavə təsir vermir. Xəstələr, deyək ki, onu qəbul edir, həyatına davam edir, normal şəkildə işlərini görə bilirlər, heç bir yataq şəraiti tələb olunmur və 12 həftə müddətindən sonra da tam olaraq sağalır. O yüzdən də hepatit C-li xəstələrə tövsiyə eləyərdik ki, deyək ki, daha öncədən müayinə olublarsa, bəzi hətta xəstələr olur ki, çox depressiv duruma düşürlər. Niyə? Deyək, 2 il əvvəl müayinə olunublar, müalicə ilə maraqlanıblar, müalicə həddindən çox baha başa gəldiyinə görə yarımçıq qoyublar və yaxud da müalicə olmayıblar. Onlar artıq mütləq olaraq tövsiyə edərdi ki, müayinə olunsunlar və hepatit C-nin müalicəsinə başlasınlar. Çünki artıq hepatit C-nin müalicəsi, belə deyim, orta əmək haqqı ilə yaşayan bir ailənin belə qarşılaya biləcəyi bir xəstəlikdir. Bu çox sevindirici məqamdır. Burada ən önəmli məqam isə nəticənin 100%-ə yaxın olması ilə bağlıdır. O yüzdən də həmin xəstələrə tövsiyəmiz odur ki, təkrar müayinə olunub, müalicə olunsunlar. Hətta son kəşf olunan tabletlərin, dediyim kimi, ən gözəl cəhətindən ibarətdir ki, köhnə müalicədə əgər qaraciyərdə sirrotik dəyişikliyi varsa, qaraciyər sirroz olubsa, biz onlara müalicə verə bilmirik. Yəni, həmin xəstələri, loru deyərsə belə deyək, yüngül sadəcə əlamətlərini, vəziyyəti yüngülləşdirirdik, xəstənin, yəni xəstənin vəsayətinin sonlanacağını gözləyirdi ətrafları da. Amma hal-hazırda son kəşf olunan tabletlərlə hepatit C-yə bağlı sirrozlarda belə müalicə olunur ki, Ümum Dünya Səhiyyə Təşkilatı da Qaraciyər Araşdırma Cəmiyyəti artıq sübut eləyib ki, sirroz da hissəvi şəkildə geri dönə bilir. Əgər tam olaraq qaraciyər hüceyrələr, hepatositlər tam olaraq nekroza uğramayıbsa, tam olaraq sıradan çıxmayıbsa, səbəb aradan qalxarsa ki, deyək ki, bu səbəb hepatit C-yə bağlıdır, həmin səbəb aradan qalxdıqdan sonra
Yəni sirroz da hissəvi olaraq geri dönə bilir. Biz hal-hazırda dəfələrlə təkrar-təkrar insanlarımıza, yəni bunu belə deyək, tövsiyə, məlumat xarakterli çatdırırıq ki, az öncə də qeyd elədiyim kimi, çox insanların hələ də xəbəri yoxdur ki, hepatit C artıq tam sağalan xəstəlikdir. Təxmini artıq 3 ilə daxil olur ki, hepatit C tam olaraq tabletlərin vasitəsilə sağala bilir. Az öncə də qeyd elədiyim kimi, daha öncədən fantastik qiymətlərlə ölçülür hepatit C-nin müalicəsi, amma hal-hazırda çox uyğun qiymətlərlə, belə deyək, daha doğrusu qeyd elədiyim kimi normal ailənin belə qarşılaya biləcəyi bir miqdarla hepatit C tam olaraq müalicə oluna bilir. Azərbaycana gəldikdə Azərbaycanda biraz vəziyyət fərqlidir. Qeyd elədiyim kimi maariflənməz olduğuna görə xəstələrin çoxusu hətta həkimlərimizdən belə var ki, hepatit C-nin sağalmağını tam olaraq deyək ki, inana bilmirlər, tam qəbul edə bilmirlər. Xəstələrin özləri də onlara elə gəlir ki, bunlar reklam xarakterlidir və s. Amma xəstələr gələndə, sonra nəticə alanda həqiqətən onlar üçün də, bizim üçün də xoş olur. Xəstələrimiz müraciət edərkən deyək ki, xüsusən də yaşlı nəsil bunu çox biraz daha dəhşətli qarşılayır. Az öncə qeyd elədiyim kimi, daha öncələrdə bu xəstəlik sağalmaz xəstəliyi sayılırdı, yəni çox dəhşətli bir xəstəlik kimi qeyd olunurdu. Hətta elə ailələr olub ki, deyək ki, gələrlər, məsələn, gəlinlərində olursa və yaxud da yeni gələcəkdə ailə quracaq, ailə üzvində namizəddə varsa, biz istəmirik ailə quraq, istəyirik ki, bu münasibət pozulsun, boşansınlar və s. Hətta belə müraciət edənlər olur, amma onlara başa salırıq ki, yəni heç bir qəti, heç bir şəkildə ehtiyacı yoxdur. Sadəcə artıq müalicə olunduğuna görə lazımdır ki, müayinə olunsunlar. Tam ətraflı müayinə olunduqdan sonra ciddi bir dəyişiklik yoxdursa, dediyim kimi 12 həftə müddətində, yəni 3 aya yaxın bir müddətdə tam olaraq müalicə oluna bilirlər. Bir şey qeyd edeyim ki, hepatitlərin müalicəsi daha öncə dediyim kimi çox yüksək məbləğlər tələb olunurdu. Ona görə hətta bir çox ailələr var ki, bir çox xəstələr var ki, çox ümidsizcə gözləyir, yəni müalicə olunmaq istəmirlər. Hal-hazırda qeyd eləmək istəyirəm ki, hepatit C-nin müalicəsi əgər qaraciyərdə sirrotik ciddi dəyişiklik yoxdursa, 2500-3000 manatı keçməz, yəni 3 ay müddətində. Bu da normal bir ailənin qarşılaya biləcəyi bir məbləğdir. Amma nəzərə alsaq ki, ən xoş məqam budur ki, bu deyək ki, xarici ölkələrdə hətta bizə Türkiyədən, Amerikadan müraciət edənlər olur. Niyə? Çünki həmin ölkələrdə bu xəstəliyin müalicəsi həddindən çox yüksəkdir. Amma bizim ölkədə bəzi məsələlərlə bağlı çox sevindirici məqamdır ki, yəni xarici ölkələrdən 20-30 dəfəyə qədər aşağı məbləğə müalicə olunur. Bu çox sevindirici məqamdır. Yəni o yüzdən hətta mənim özümə belə Türkiyədən dəfələrlə müraciət edən olub, hətta bir xəstə olub Amerikadan müraciət edib ki, burada fantastik qiymətdə istəyirik müalicə alıb qayıdaq. O yüzdən də bu çox gözəl məqamdır. Bunu da qeyd eləmək istəyirəm. Və hepatit C-nin istəyərdim yoluxma yollarından məlumat verim. Çünki İnsanlar necə özünü qoruya bilər? Hepatit B-yə qarşı peyvənd var. Əgər hər hansısa bir insan yaşından asılı olmadan hepatit B-yə qarşı peyvənd olarsa, peyvənd tutduqdan sonra həmən insanlar 100-ə yaxın bir nəticə ilə 99% tam olaraq zəmanətdədir. Yəni, hətta hepatitli xəstənin qanı belə vurulsa ona, yoluxsa belə, onda hepatit B-yə qarşı peyvənd olduğuna görə, immunitet olduğuna görə onlar hepatit B-yə yoluxmaz. Hepatit C-də vəziyyət biraz fərqlidir. Hepatit C-yə qarşı heç bir peyvənd yoxdur. Çünki hepatit C-nin tərkibi, quruluşu belə deyək, lord desək, bədəni gündə 8 dəfə dəyişiklik verdiyinə görə ondan peyvənd ona qarşı mümkünsüzdür. Çünki əgər işlənib ona qarşı peyvənd olunarsa, 2 saatdan sonra artıq orqanizmdəki hepatit C ilə hepatit C virusları artıq ona qarşı dəyişilmiş formada olur. O yüzden de çalışmalı hepatit C-yə qarşı özümüzü qoruyaq. Bunun üçün nə eləyə bilərik? Yəni ki, getdiyimiz yerlərdə tibbi prosedurlardırsa çalışmalıyıq, sterilizasiyanı tələb eləyək və yaxud da bərbərxanadırsa kişilərdə, qadınlarda deyək manikür, pedikür yerlərdirsə mütləq olaraq yaxşı olar ki, öz alətlərindən istifadə eləsinlər, öz alətləri yoxdursa sterilizasiyanı tələb eləsinlər, yəni çalışsınlar ki, olunan yerdə cihazların dezinfeksiyası olunmasına fikir versinlər alətlərin. Daha bir məsələ isə hamilədən yeni doğulmuş yoluxmasıdır. Yəni həm hepatit C, həm hepatit B, yəni qadından yeni doğulmuşa dölə yoluxa bilər ki, bu üzdəndə hepatitli şəxslərə biz xüsusən də hepatit C-si varsa, tövsiyə etmirik hamilə qalmağı, tövsiyə edirik ki, müalicə olunsun hepatit C-dən. Deyək ki, 3 ay müddətində tam sağalandan sonra normal sağlam şəxs kimi hamilə qalsın.
Amma hepatit B isə ilk öncə kontrolda olur. Deyək ki, hepatologun bizim nəzarətimizdə olur. Əgər hepatit B virusları həddindən çox yüksək deyilsə, qaraciyərə zərər vurmayıbsa ciddi, qaraciyərdə ciddi sirrotik dəyişikliyi yoxdursa, yəni rahat bir şəkildə hamiləliyin qala bilir, hamiləliyin sonlandıra bilir və eyni zamanda tövsiyəmiz olur ki, ilk 72 saat müddətində immunoqlobulin və hepatit B-yə qarşı peyvəndə nələtdirsin ki, uşaqlar hepatit B-yə yoluxmasınlar. Digər izləyicilərimizi maraqlandıran məqamlardan biri odur ki, yeni doğulmuşlara süd vasitəsilə hepatit virusları keçərmi? Burada Qaraciyər Araşdırma Cəmiyyəti və Ümumdünya Səhiyyə Təşkilatı ilə bir dəqiq məlumat vermir. Sadəcə tövsiyə edir ki, süd verirsinizsə əgər, süddən tam keçdiyi sübut olunmayıb. Amma süd verirsinizsə, döş kiləsində ciddi nəzarət eləməlisiniz. Deyək ki, əgər sizdə virus varsa, uşaq əmmə zamanı mikro bir zədə olarsa gözlə görünməyən, oradan uşağa deyək ki, kiçik qan istəcikləri keçərsə, ki, uşaqlarda yoluxma baş verə bilər ki, bu da bir ailənin faciəsi deməkdir. O yüzdən də yeni süd verən analara, yəni onu tövsiyə edərdik ki, uşaqları peyvənd elətdirsinlər və süd verirlərsə döş kiləsində çox ciddi şəkildə nəzarət eləsinlər ki, deyək ki, uşaqlara yoluxma olmasın. Yoluxma yolları haqqında isə sonlara onu qeyd edək ki, bəzi insanlar haqqında səhv məlumatlar var. Cinsi yolla yoluxmadığı bilirik hepatitlərin. Çox az bir ehtimal olsa da cinsi yolla yoluxa bilər. O yüzdən də əgər ailə fərdləri arasında birində rast gəlinərsə, mütləq olaraq hepatit B-dirsə biz tövsiyə edirik digər fərdi, yoldaşı deyək ki, peyvənd olunsun ki, normal ömürlərini yaşasınlar. Əgər hepatit C-dirsə, müalicə olunana qədər tövsiyə edirik ki, qorunsunlar. Yəni ki, həmin o 3 ay müddətində digər tərəfə yoluxmasın ki, sonradan qüsurlu dövrən olmasın. Yəni bir-birinə digərinə yoluxmasın. Yəni, müalicə olunduqdan sonra isə tam sağaldıqdan sonra artıq normal şəkildə həyatlarına davam edə bilirlər. Hepatit C müalicə olunmazsa çox ağır fəsadlara gətirib çıxarır ki, bəzilərini az öncə qeyd elədi və bir daha təkrar eləyək ki, hepatit C virusları qaraciyərə oturduqdan sonra qandan dövr eləyərək uzun müddət bəzən səssiz qalır. Hətta elə xəstələrimiz olur ki, 10 il deyək ki, qaraciyərdə virus var, amma qaraciyərə ciddi zərər vurmuyor. Bu demək deyil ki, ömrü boyu zərər vurmayacaq. Bəzi xəstələr olur ki, hətta qeyd edilir, ya məndə hepatit C var, daşıyıcıdır, mən bilirəm, hər il yoxlatdırıram. Hər il yoxlatdırması, qaraciyər testinin normal çıxması, virus sükünün deyək ki, aşağı miqdar olması, bu demək deyil ki, hər şey qaydasındadır. Mütləq olaraq, qaraciyərin daxili bərkiməsini, yəni fibrotik dəyişikliyi deyil, onu yoxlatdırmağımız lazımdır. Oradan daha dəqiq bilinir ki, qaraciyərdə bərkimə, yəni fibrotik dəyişikliyi, sirrotik dəyişikliyi var, yoxsa yoxdur. Bunlar bilindikdən sonra, o zaman artıq daha sonra müalicə taktikasına başlamaq olar. Bəzi hepatit C xəstələri arasında, hətta bəzi hepatitlərlə məşğul olan həkimlərimiz arasında, yəni belə bir yanlış bir məlumat, köhnə tibbin qoyduğu bir diaqnoz var, hepatit C daşıyıcılığı. Mütləq olaraq hepatit C xəstələrinin bilməyini istəyirəm ki, hepatit C daşıyıcılığı deyə bir diaqnoz olmaz. Hepatit B-də daşıyıcı olur və hətta xəstələrin 90%-i daşıyıcı statusunu daşıyır ki, daşıyıcı, hətta buna əvvəl sağlam daşıyıcılıq deyirdi. Hepatit B daşıyıcılara heç bir müalicə ehtiyacı olmur, ömür boyu izlənir. Hepatit C-də vəziyyət fərqlidir, heç bir halda daşıyıcı olmaz. Virus orqanizmə düşdüyü andan etibarən, bəzi hallarda 3 ay müddətində gözləmə şərti ilə sonradan mütləq olaraq müalicə olunmalıdır. Əsas səbəblərdən biri onlar öz ailə üçün təhlükədir. Niyə ailəyə yoluxa bilər bu zaman artıq? Həm də hepatit C-li xəstələrin sayı artar. O yüzdən də hepatit C aşkar olunduğu andan mütləq olaraq müalicə olunmalıdır. Yəni, hepatit C daşıyıcılığı deyə bir diaqnoz olmaz. Və o xəstələrin təkrar bilməyini istəyirəm ki, bəzi hətta xəstələr var, interferon iynəsi ilə müalicə olunub göbək ətrafına vurulan, hətta uzun müddət əziyyət çəkdiyinə görə, biz o, çünki əvvəl biz aparırdıq onları və bilirdik onların çəkdiyi əziyyəti, uzun müddət müalicə aparıb, uzun müddət əziyyət çəkmələrinə rəğmən, müəyyən bir müddətdən sonra hepatit virusları qayıdır. Yəni, o qədər əziyyət deyək ki, boşa gedir, xəstələr də çox depressiv olur, bir ümid qırıqlığı yaşayırlar. Mütləq olaraq onların artıq son kəşfindən həmin tabletlərlə müalicə almağı lazımdır. Çünki bilməlidirlər ki, son tabletlərlə virusun heç bir halda qayıtmaq şansı yoxdur. İnterferon iynəsindən fərqli olaraq 12 həftə müddətində tam olaraq deyək ki,
3 ay müddətində, 3 aya yaxın bir müddətdə, 100%-ə yaxın bir nəticə ilə tam olaraq hepatit C virusu müalicə olunur ki, az öncələrdə qeyd etdiyimiz kimi maddi tərəfi də artıq orta əmək haqqı ilə yaşayan bir ailənin qarşılaya biləcəyi bir məqamdır ki, bu həm bizim üçün, həm də xəstələr üçün çox xoş bir məqamdır. Hər kəsə tövsiyə edərdim ki, mütləq olaraq, hətta ildə bir dəfə profilaktik müayinə olunsunlar. Çünki erkən diaqnoz deyilir, həyat qurtarır. Yəni, əgər vaxtında təkcə hepatitlər yox, qaraciyyə virusları yox, başqa problemlər də vaxtında aşkar eləyərlərsə, o zaman deyək ki, iki dəfə həyatlarını qazanmış olarlar. Bunun üçün bir geniş ətraflı müayinə ehtiyac yoxdur. Yəni, ildə bir dəfə qanın immun analizini, qarın boşluğunun ultrason müayinəsini və qaraciyyənin virus hepatitlərini yoxlatdırarlarsa, yəni, özlərinə çox böyük yaxşılıq eləmiş olarlar ki, az öncə də qeyd etdiyim kimi ciddi bir problem olarsa, öncədən sezmiş olarlar. Tibbin ən son nailiyyətləri Laboratoriya, magnit rezonans tomografiya, rəqəmsal rentgen, kompüter tomografiya, ultrasəs müayinə, endoskopiya, travmatologiya, kardiologiya, urologiya, oftalmologiya, qulaq, burun, boğaz, pediatriya, doğum şöbəsi, ginekologiya, ümumi cərrahiyyə, damar cərrahiyyəsi, neyrocərrahiyyə, medikal estetik bölüm, plastik cərrahiyyə, oksigen, sizin sağlamlığınızın keşiyində. Bax belə, hörmətli tamaşaçılar, həmişə dediyimiz bir söz var. Sağlıq olsun, salamatçılıq olsun, sağlığınıza fikir verin, həkimə gedin və s. Bunları biz elə-belə demirik. Bunları biz sizə səhətiniz üçün deyirik. Səhətinizə diqqətlə yanaşmağınız üçün deyirik. Və qonaqlarımız da sizə tövsiyələri həmişə özünüzə diqqətli olmağınıza söykənibdir. Odur ki, gələcəkdə hər hansı bir probleminiz varsa da, durmadan, dayanmadan, dünya səviyyəsində olduğu kimi, dünyada olduğu kimi həkimə müraciət edin. Çünki onda xəstəliyin qarşısını tez almaq mümkün olur. Xəstəliyin müalicəsi daha asan başa gəlir. Hətta maliyyəsi belə ucuz başa gəlir. Odur ki, diqqətli olun, sağlığınıza qarşı ən önəmli olan həkimlərə müraciət etməyi unutmayın. Sağ olun, sağlıqla qalın.